övladların tərbiyəsinə xüsusən diqqət yetirmək lazımdır. Niyə görə? Həmçinin faydası sənə var. Həm o faydalanacaq. Cəmiyyətə salih bir insan yetişdirdin. Onunla yanaşı həmçinin sən də faydalanacaqsan. Çünki niyə? Sən bu dünyadan köçəndə sənin üçün dua edəcək. Ya Rabbim, atamı anamı bağışla. Məni yetişdirdilər, böyütdülər, tərbiyə verdilər, təlim verdilər, İslamı öyrətdilər, din öyrəndim. Dua edəcək. Gör nə qədər sən də savab qazanırsan, qardaşım. Və o da əməl etdikcə sən yenə savab qazanacaqsan. Bu da elə bir sanki bir axar sədaqə kimidir. Yetişdirmirsən, böyütmüsən, öyrətmirsən, bu əməl etdikcə sən savab qazanırsan. Həm o qazanır, həm də sən qazanır. Ona görə övladların tərbiyyəsinə xüsusən fikir vermək lazımdır ki, qoy onlar da bədbəxt olmasınlar. Biz bilirik, deyək ki, az-çox əməl edirik. O da böyüyünə qoy da əməl sahibi olsun, salih əməl sahibi olsun. Bunun üçün onların tərbiyəsinə xüsusən diqqət yetirmək lazımdır. Biz bugün dünyası üçün çalışırıq, bəlli imana qoyuruq, məktəbə qoyuruq, kurslara qoyuruq, ay nə bilim, ora qoyuruq, bura qoyuruq, proqram öyrədirik və s. və ilə axır sənət öyrədirik, dinə gələndə cahilin biri. Qardaş, sənə ən çox elə bu birdən qərar göstərməliydi, axirət elminə. Axirət üçün daha çox çalışmalıydı. Öyrət də bu da lazım. Mən demirəm dünya lazım deyil. Amma axirət olmayandan sonra bu dünyanın nə mənası var, qardaşım? İnsan dünyasını təmir edir, axirətin xaraba bina qoyub, nə mənası var, qardaş? Elə yaxşı olmaz ki, həm dünyasına mahirətini bərpa edəsən, təmir edəsən. Öyrət də dünyanı da öyrət. Qoy öyrənsin. Sənət öyrənsin, iş öyrənsin. Qardaşım, qoy axirət də yanında olsun da. Qoy namazı da olsun, orucu da olsun, ibadəti olsun, salih əməli olsun. Niyə ikisi də olsun, nə yaxşı olar? Niyə buna çalışmırıq?